Abşeron rayon məhkəməsində Ramiz Mehdiyevin kürəkəni keçmiş deputat İlham Əliyevin qudası Rövşən Mustafayevə hökm oxunub. ŞOTV-nin Oxaza istinadən əldə etdiyi məlumata görə o 15 sutka inzibati həbs cəzası alıb. Hazırda Rövşən Mustafayevin işi ilə bağlı məhkəmə prosesi keçirilir. Oxazın prosesdə iştirak edən əməkdaşının məlumatına əsasən o ifadəsində karantin qaydalarının pozulmadığını, kiçik ailə məclisi təşkil etdiklərini deyib. Məclisdə 4 nəfər ailə üzvüm və onların qohumları olub. Mən məclisə quda kimi qonaq qismində dəvət olunmuşdum. Nişan məclisi idi. Məhkəmədə Daxil İşlər Nazirliyinin əməkdaşı ifadə verərək bildirib ki, həmin gün saat 23 radələrində Abşeron rayonu Novxanı kəndində Heydər Əliyev küçəsində post patrul xidməti ilə hərəkətdə olarkən atəşfəşanlıq səsləri eşidilib. Polis əməkdaşları tərəfindən atəşfəşanlıq dayandırılıb. Onun sözlərinə görə İlham Əliyevin bağ evinin qarşısında çoxlu maşınlar olub, həyətə daxil olmağa polisə icazə verilməyib. Polislər bir nəfərə xəbərdarlıq edərək həmin ərazidən uzaqlaşıblar. Hörmətli tamaşaçılar, xəbər videolarımızın daima gəlməsini istəyirsinizsə, kanalımıza abunə olub, bildiriş butonunu açıb, videolara fikirlərinizi yazmağı unutmayın.